HP-nin Premium Ultrabook sinifinə aid olan HP OmniBook 7 iComp-un təqdimatında. İlk öncə notebookun mənfi xüsusiyyətlərindən başlayaq. Bu notebook oyun üçün və ağır dizayn montaj işləri üçün nəzərdə tutulmayıb. Üstün cəhətləri isə süni intellektlə kiber təhlükəsizlik, Python, proqramlaşdırma və digər ağır işlərdə yox sözü bilmir bu notebook. Çünki notebookun yeni nəsil Intel Core 9 14 nüvəli prosesoru var, 32 GB operativ yaddaşı, 1 TB M.2 sürətli SSD və daxili video kartlandır. Xüsusi özəllikləri: OLED matrisa, 16 düyüm ekran, 2K ekran genişliyi və 120 Hz ekran tezliyi. Web kamera Full HD 5 megapiksel, Windows Hello və Face ID dəstəkləyir, dual mikrofonlu. Premium keyfiyyətli metal korpus. Səs keyfiyyəti stereo dinamiklər, HP Audio Boost dəstəyi ilə. Sürətli şarj, yarım sayda batareyka 50% güc yığır. Toxunuşla idarə edə bilinən ekran. HP OmniBook 7-nin bu modelini nəqd alışa iComp'dan 2599 manata əldə edə bilərsiniz. Nəzərə çatdırım ki, OmniBook'un digər modelinə də iComp.az səhifəmizdən də baxa bilərsiniz.